Böyük turizm potensialı olan tolerant yarımız Oğuz'da, üçüncü iştirakçımız Günel Salahova'nın evindeyik. Hoş gördük sizi Günel Hanım. Bugün qonaqlara nə hazırlayacaqsınız? Mən Salahova Günel, Başdaşağıl kənd sakiniyəm. Burada yaşayıram. Bugün biz ləzzətli oyun verilişində sizlər üçün Başdaşağılın ən gözəl ləzziz yeməklərindən biri olan daşağıl hafarı pişirəcəyəm. Nə maraqlı adı var? Bizə göyərti, şor, bunun içinə biz soğançı eləyirik. Soğançıya da yağ, kərə yağı da istifadə olunur. Hər kəsənin zövqünə görədir, kimisi quyruq yağından istifadə edir. Və bir də əlavə olaraq biz ona qoz ləpəsi qatırıq içliyə. Qoz ləpəsi ilə hazırlayırıq içliyini. İndi mən xəmir üçün 2 kilogram un götürmüşəm. Həmin unu 1 litr su ilə yoğurmuşam. Və içliyimizi də indi sizə göstərirəm. Belə 7-8 baş soğanı götürürük. İncə-incə. Doğruyub. Bu həmin soğanı biz duzla biraz övkəliyirik ki afarın içində diri qalmasın. Soğançı üçün doğruyursunuz bunu? Bəli, bu soğançı üçün soğanımız. Un nə qədər lazım olacaq? Un, məsəl üçün, içliyinə görə, mən bugünkü içliyimə görə, mən 2 kilogram undan istifadə eləmişəm. İçliyin, baxın, içliyi çox hazırlayırsınızsa da 3 kilogram undan, 4 kilogram undan istifadə edə bilərsiniz. Azdırsa da bundan da az undan istifadə edə bilərsiniz. Yəni, bu, hər kəsənin zövqünə görə olan bir şeydir. Deməli, sizin hazırladığınız qutabın digər qutablardan fərqi, siz bura soğançaq qatırsınız. Qoz nə üçün lazımdır? Bəli, soğança tökülür. Belə soğançanı duzla övkələyirik ki, qutab afarın içində diri qalmasın. İndi bu hazırladığımız soğançanı doğranmış göyərtimizin üstünə tökürük. Biz bura 2 dəstə kişniş, 2 dəstə çüyüd, 1 dəstə göy soğan, 1 dəstə kəvər doğramışıq. Həmin bu doğranmış göyərtinin üzərinə soğançamızı əlavə edirik. Şor da, təqribi burada yarım kilogram şor var bu içliyimə görə. Bu qədər də təqribi burada olar 300 gram ləpə, çəkilmiş ləpə. Çox fərqlidir. Birinci dəfədir qutaba ləpə qatıldığını görürəm. Buna qutaq deyilir, amma bizim kəndimizdə afar dediyimiz üçün bizim bu gözəl afarımızın içərisinə soğanı qovruf tökürük, ləpə tökürük, bir də şoru göyərtisi. Digərlərindən fərqliyi odur ki, içərisinə soğança, bir də qoz ləpəsi, üydülmüş qoz ləpəsi tökülür. Bunun da soğançasını çox qızartmağa ehtiyacı yoxdur. Soğan saralana qədər yağla qovrulur. Ondan sonra üzərinə yaxşı kənd kərə yağını əridirik. Biz onun tortasını götürürük. Həmin o tortanı da qatırıq soğançaya. O da çox gözəl dad verir. Sizə bayaqdan deyirəm, bizim daşağıl afarımız çox fərqlidir.
Yoldaşı da dəstək üçün gəldi. Mənim bu at ocağıma, dedə baba ocağıma xoş gəlmişsiniz. Hoş gəlmişsiniz. İşlər necə gedir Günəyə xanım? Yaxşı, əla. Maşallah. Biz qutabımızı pişirməyə başlayırıq. Hə, çox gözəl. Bizim atar çox həqiqi sözün əsl mənasında çox dadlı olur. Hərənin bir adı da var əlbəttə ki, amma ki bizim afarın dadı, tamı demək olar ki respublikanın hər bir yerində var. Çünki bunun işinə biz bəlkə Günəy xanım izahat vermiş olar. Çox gözəl işlər dadılır. Bizim şorumuz, hətəmiz, göy-göyərtimiz, deyək ki bizdə cızdaq deyirlər. Yəni kərə yağının deyək ki ərdəndən sonra içərisində dibində qalan həkə kimi də belə. O cızdaqdan da istifadə edir. Çox dadlı olur. 170 yaşlı ev maraqlıdır. Bu ocağın demək olar ki, hələ biz bütün evlərdə, demək olar ki, bizim kəndin bəlkə 80%-ində əl gəzdirmələr olubdur. Amma bizim evdə hələkəli bir şey yox. Çünki biz keçmişdən qalan taxtcanlardır, qoxluqlardır, ucaqlıq yerlərdir, bərbəzəhlərdir. Yəni hələ şirəmiz durur. Mən bugün Günəl xanımın çəkilişindən sonra Günəl xanım əlbəttə sizə bir ekskursiv olaraq bir gözəl qazan yeməyi, hansı ki bizdə ona qazan kebabı deyirlər, qaymaqlı qazan kebabı da sizlər üçün pişirəcək. Orada da çox şeylər əlavə olunmur, özü izahat biləcək nə verilirsə, nə qatılırsa da. Amma mən sizə laf ekskursiv bir şey demək istəyirəm. Tarixi 500 ildən yuxarı olan daş alım ən sayılan, seçilən, ekskursiv həm yemək demək olar, həm xörək demək olar, bilmirəm hansı anlamda demək olarsa da həmin daşın həm hazırlanmasından, həm onun pişmə qaydasından da söhbət edəcəm. Çünki çox təəssüflər olsun ki, artıq onu heç kəs pişirmir, heç kəs onun əziyyəti çox olduğu üçün, çox vaxt tələb etdiyi üçün artıq o daşı heç kəs pişirmir. Rəhim, nə gözəl danışırsan. Kənddə demək olar ki, bir-iki gəlinlərdən hansısa bişirə bilərsə də bişirir, sözüm yoxdur. Amma onun zəhməti, əziyyəti çox olduğu üçün bu daha artıq unudulur, yaddan çıxır. Mən 500 ildən yuxarı olan həmin xörəyi ekskursiv olaraq ləzzətli oyunda sizlər üçün nümayiş edəcəm. İnşallah sizlər üçün də maraqlı olacaq, çox da yaxşı alınacaq inşallah. Əziz tamaşaçılar, eşitdiniz, gözünüz ləzzətli oyunda olsun. Bəlkə qazan kebabının hazırlanmasını deyəsiniz. Sizə əsas bizim bugünkü oyunumuzda bir şəxsi ana yeməkdən danışaq. Yəni ki, qazan kebabından bir söhbət edəcək. Qazan kebabı müxtəlif formalardır. Amma biz onu xüsus olaraq qaymaqla, təkcə qaymaq vururuq ona. Bir də kimsə ağızları, kimsə ona heç soğan da vurmur. Amma Günel xanım onun əl dadı, əl pükusu başqa cür olduğu üçün azca soğanı xırda vurur onun üstünə. O, heç bir su qatılmır, ancaq ona qaymaq qatılır. Biz bugünkü əmin qazan kebabına 3 kilogram quzu əti istifadə eləmişik. Bir baş soğan, bir stəkan qaymaq. Stəkan, böyük həcimli stəkanda qaymaq. Hazırdır. Biz yuxamıza içliyimizi əlavə edirik. Təxmini belə dolu 3 xörək qaşığı. Çünki atar yani həcmi atarın iri olduğu üçün bir də içi yaxşı dolu olanda dadlı olur. Burada olan restoranlarda bu qutabı təklif edirlər? Yox, bu restoranlarda yox. Amma ağız dadın, yəni bilən xahiş edir gələn qonaqlar zadlar ki, daş alın, aparı ki, eşitmişik, onu kimsə pişirərsə də, əlbəttə ki, yəni, əl haqqını da verirlər, sözüm yox. Amma çox adam indi bu böyük həcimlidir, çox həm vaxt aparır, həm çox işçi yapardığı üçün xırdasını tuturlar. Yəni, aşağı tip deyək ki, qutab çərçivəsində, yəni, beləcə. Amma bu afar olaraq böyük olduğu üçün, işçi qeyradi olduğu üçün biz bunu, yəni, bax belə gördüyümüz kimi hazırlayırıq. Amma bunun dadı tam başqa bir dadlı. Belə yuxamızın üzərini yuxa ilə örtürük və kənarlarını mən əlimlə bağlayacağım. Çoxsu göylə iləyir, çoxsu içərisinə deyək ki, nar qatanlar da olur. Belə deyək ki,
Qarın, məsəl üçün, o heyvanın qarın qutabı deyirlər də, o da düzdür, çox vaxt aparan bir şeydir, onun təmizlənməsi, eləməsi, hazır olması. Qarın qutabı da eləyir. Bizim qutabımız hazırdır, bunu biz peçin üzərində pişiririk. Bəh, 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 qutablarımız pişməyə başladı. Günel xanım qutabları bişirsin, biz də gedək Rəhmin yanına. Ki siz gələsiniz, çəkilişimiz var. Onun üçün biz hazırlayıb qoymuşuq bunu. Çünki bunu əgər siz çəkəsi olsanız, necə hazırlanır, necə istifadə edirsiniz, necə bunu pişirirsiniz, yəni buna ən azından 15-20 gün vaxt lazımdır. Çünki bu daç elə bir şeydir ki, biz narın buğda, təmiz nar dənəsi kimi buğda, yəni tapırıq, axtarırıq. Bax indi görürsünüz ki, mən daçın hazırlanmasını sizə göstərirəm hal-hazırda. Narın buğda dənəsi biz bazardan kimsə satandan maraqlanır, tapırıq. Nar kimi dənəvər buğda olmalıdır. Həmin o buğdadan biz bunu hazırlayırıq. İndi mən sizə göstərim necə hazırlayıram, sonra obşi hazırlığından bizə məlumat verəcəyəm. Hansı ki, bax, 500 ildən yuxarı yaşı olan bu yeməyi artıq çox təəssüflər olsun ki, bişirmirlər. Mən bunu indi görürsünüz. Bulya bulya, bunda elə olmalıdır ki, bir dənə bunda undan qalmalı deyil, hamısı suya qarışmalıdır. Ancaq su da unutmayın, yəni bizim bəlkə kənddə pişirmək istəyənlər olar, kənarları deyə bilmərəm. Qaynar olmalıdır, çaydan mütləq qaynar. Rəhim, çox sağ ol, verilişimizə rəng qatdın. Görək, Günel xanım nə edir? Günel xanım artıq süfrəsini hazırlamağa başlayır. Qonaqlarımız artıq yoldadır. Qonaqlarımız gəldilər. Günel xanım. Çox gözəl, həmişə süfrən belə bol olsun, yaxşı işlərə yığılağın, o günlər olsun, evlatlarınızın toyuna yığılağın. Çox gözəl, çox gözəl. Vaxt itirmədən isti-isti mərhələsinə başlayaq. Qara torba ilə. Qara torba ilə. Öldürsə bizi qara torba öldürəsiniz, mənim öldürən oydu, ancaq qara torba öldürəsiniz. Mehransa xanım, Allah eləməsin. Qara torba gözünüzü yaman qorxudu, bax. Yenə qara torba ilə qarşınızdayam. İsti-isti mərhələsində düzgün cavaba ən yaxın rəqəmi deyən iştirakçı qalib olaraq 25 bala sahib olacaq.
2 gündür bu oyun oynanılır. İkisində də Təranə xanım 25 bala sahib olub. Bəli, Təranə xanım. Görək bu dəfə qalib kim olacaq? Qismət. Qara torbanın içində tərəvəz var. Bu zonada sarımsaq çox işlənir. Bəli. Ən çox işlənən yer bəlkə də budur. Dura. Həqiqətən çox işlənir bizdə. Bəli. Torbanın içində sarımsaq var. Əsas sualı hələ demirəm. Buyurun, torbanı yoxlayın, amma çox az. Qaydalara görə elə-belə yoxlamaq olar. Torun məsələsi çətindir biraz. Mərazə xanım, yuxunuza girir qara torba? Heç bir yer yatmamışam, bir kimir almışam, yuxuma qara torba girdi. Əsas sualımız nədir? Neçə diş sarımsaq var? Düz tapdınız. Əsas sualımız belədir. Torbada olan sarımsaqlarda ümumi neçə diş sarımsaq var? 3 dənədir. Gələyəndən sonra. Bir başda. Başda, biz başda deyirik. Da bir başda 5 dənə, 6 dənə mən belə bilirəm diş ola bilər. Bu sarımsağın irisindən xəbər. 6. Mən 6 deyirəm. 6. 15 diş deyirəm, opşum, yerdə. Bir az əmrəm, sonra da baxın. 15 diş. Hamısı bir yerdə də, yəni 15 diş. 3 baş sarımsaqda 15 dənə diş ola bilər. Mən belə deyirəm. Üç baş sarımsaqda 15 dənə ola bilər. Üç baş sarımsaqdan məncə bir 22 diş olar. Yo, özümüz dedik, üç yəni 3 dənədir. 3 dənə başdı hər əsində. Hə, yaxşı. Hər əsində bir oldu. Sarımsağın irisindən balacaq. Bilmiyorum. Şuan kimə? Güneysə. Dedi daha. 20. Dəqiq. Yaxşı, 18 diş. 18 diş. Fikirləşdim. 18 diş. Hmm. 17 diş. 20 diş. 20 diş. Cavabları eşitdik. Mərazə xanım 15, Günel xanım 20, Alimə xanım 18, Təranə xanım 17 diş var dedi. İndi isə düz cavabı öyrənməyə keçək. Dişləri saymağı kimə həvalə edirsiniz? Gəlmə. Problem yoxdur. Buyurun, Günel xanım. Mən düyünü kəsəm də öyrəm, açına bilmişəm. Bir diş, iki diş, üç diş, dörd diş, beş diş, altı, yedi, səkiz, doqquz, on, on bir, on iki, on üç. On dört, on beş, on altı, on yedi, on sekiz, on dokuz, yirmi, yirmi bir, yirmi iki, yirmi üç,
24, 25, 26, 27. Məncə artıq saxlayaq. Qalib bəllidir. Bu halda qalib kimdir? Düzgün cavaba ən yaxın rəqəmi kim dedi? 20 diş deyən Günel xanım qalibdir. 20. Günel. Təbrik edirik. Günel xanım sevinclə yeməyini gətirməyə getdi. Yeməyimiz təqdim olunduğuna görə növbəti mərhələmizə keçə bilərik. Bu mərhələdə qonaqlar görünüş, təqdimat, qonaqpərvərliklə bağlı qiymətlərini verəcəklər. Qiymətləndirmə isə 10-30 bal aralığındadır. Bu 23 də 17 də ola bilər. Yuvarlaq olması vacib deyil. Ömrüz Günel xanımın evində qonaq oldu. Çox xoşuma gəldi süfrənin görünüşü də, qarşılamağı da. Səliqə sahmanı da, hər şeyinə razıyam. Çox xoşuma gəldi. Qarşılama da çox xoşdu, çox gözəl oldu. Çox qonaqpərvərdi. Süfrə də çox gözəl idi. İlk baxışdan qonaq qarşılamaq da çox gözəl alındı. Çox gözəl qarşılandıq. Süfrələr də çox gözəl idi. Mala qalanda bal, Günel xanımı bal verirəm. Bala çatanda biraz fikirləşmək lazımdır. Xoşum qonaqpərvər insanlar çox gözəl, çox mədən ailədirlər. Yoldaşı da, özü də. Qarşılama gözəl. Səsi biraz fikirləşək, önünə veririk. 28 bal verirəm. On altı bal süfrəyə. Otuz bal verir. Qonaqlar fikirlərini, ballarını dedilər. İndi isə dostlar, gözəl yeməkləri nuş eləməyin vaxtıdır. Buyurun dostlar, başlayın. Mən də gəldim ki, qonaqlarımıza xoş gəlmişsiniz deyim. Nuş olsun, nuş olsun. Deyir, səhər yeli, deyir, qəmli nəğmə bəstələr. Siz yemək yiyin. Sən gəlməsən, deyir, kədər məni üstələr. Heç təbibsiz də sağalarmı xəstələr? Əhval sordur, hal bilmədiniz, nədəndir? Xəzən vursun o baxçan o bağı, gəlmirsə də əziz dostu qonağı. Bir cənnətdir bu daş alın diyarı. Bu cənnətdə 7 gün, 7 gecə dincəlmirsin, nədəndir? Nuş olsun, bura bir cənnət məkandır. Yeməklərimiz də sizin üçündür, süfrəmiz də sizin üçündür. Ağıl şirinliyinə yiyəsiz. Bəh, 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 Rəhim. Belə süfrəyə, belə qonaqlara elə şeir yaraşardı. Çox sağ ol. Könlümüzü xoş elədin, qardaş. Qapımıza xoş gəlmişsiniz, ocağımıza xoş gəlmişsiniz. Sizin də ocaqlarda, bax, belə gözəl süfrələr qurulsun. Aha. 500 yaşı olan daçı da gətirim, hazırdır. Ondan da siz dadardınız, baxardınız. Ona da bu oyundan fərqli olaraq, xüsusi olaraq mənə qiymət verərsiniz bu mənim daçıma. Mən gedim gətirim, ondan da dadım. Kabab, qutab. Hələ üçüncü yeməyimiz də gəlir. Bu elə-belə yemək deyil, 500 yaşı var. Sizin üçün bax, daçı gətirdim. Bax, bu qoğutudur, ev yox. Bu qoğutdur, bax. Bunu ancaq bu qoğutu o daçının üstünə vuracaqsınız. Sənin üçün, Alimə xanım, xüsusi olaraq çox çəkəcəm. Çünki sən əsl daşı aldısan, bilirsən nə deməkdir. Siz də yarım daşı aldısınız. Hə, buyurun. Bu gözəl yeməkləri yedikdən sonra keçək dad mərhələsinə.
Dad mərhələsində ballar 10-60 bal arasındadır. Xatırladaq ki, ev yiyəsi də qonaqlara 10-30 bal aralığında bal verə bilər. Bizim milli yeməyimiz olan afardan da dadına baxdım. Çox ləzzətli idi, dadlı idi. Qazan kebabı da çox yaxşı idi. Çox yaxşı təəssürat bağışladı. Hər şeyi bəyəndiklərini düşünürəm. Çünki dillər çox yaxşı hər şey süfrə ətrafında. Qazan kebabına bal nə deyilməli, biraz fikirləşim. İnşallah görürüm. Yəqin ki, yeməklərimin dadından da xoşlar gəlmiş olar. Ulu yeməyimiz olan daç da hazırlamışlar, o da çox xoşuna gəldi. Əsas bal... Qəşən idi, çox yaxşı idi. Yeməklərə görə bal deyəndə... Alimə xanıma mənim balım. 14. Teranə xanıma balım 16. Mehransı xanıma balım. Mehransı xanıma balım 18. Qonaqların ev yiyəsinin dediklərini eşitdik. Dediklərinə uyğun da ballarını verdilər. Bu ana olan nəticələrimiz belədir. Amma bu, axırıncı nəticələr deyil. Bizim hələ intuisiya mərhələmiz qalıb. Günel xanım, dad mərhələsində qonaqların sizə verdiyi balları düzgün təxmin eləsəz, hər düzgün cavaba görə sizə 10 bal veriləcək. Məncə, Almə xanım mənim yeməyimi 40 balla qiymətləndirir. 50 bal. Kəranə xanımın yeməyimi 30 balla. 40 bal. Mehransa xanımı düşünürəm. Mehransa xanım 20 bal vermiş ola bilər. 25 bal. Deyib ki, heç bir təxmininiz düz olmadı Günel xanım. Son nəticələr belədir. Oğuzda üçüncü qonaqlığımız sona çatdı. Finala bir addım qaldı. Finalda kim qalib olacaq? Bu suallara cavab tapmaq üçün sabah saat 14:15-də ləzzətli oyunu izləməyi unutmayın.